Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində sizlərə çox gözəl, möhtəşəm, 2 mərtəbəli, 5 otaqlı həyət evi təklifimiz var. Evimizin fundamenti beton karkaz, birinci mərtəbə, birinci mərtəbə ilə ikinci mərtəbənin ara kəsməsi monolit beton, cütdaşla inşa edilib. Gördüyünüz kimi yerdən hündür kürsülüdür. Geniş həyəti var. Hər iki tərəfində gül çiçəyi əkilib. Gördüyünüz kimi gecə işıqlandırılma sistemi quraşdırılıb hazırdır. Tam yaşayışlı ərazidə yerləşir. Qaz, su, işıq daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Dayanacaq, məktəb, ticarət obyektləri evin tam yaxınlığında yerləşir. Evimiz 145 min manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətdə razılıq olacaq. Evimizdə təmir tamamlanma işləri gedir və tam təmirli təhvil veriləcək. Belə vəziyyətdə çəkib paylaşmaqda məqsədimiz odur ki, belə evlərimiz çox tez satılır. 2 mərtəbəli, 5 otaqlıdır. Evimizlə daha yaxından tanış olaq. Evimizdə təmir işləri gedir. Qeyd etdiyim kimi tam təmirli təhvil veriləcək. Videoda da gördüyünüz kimi birinci mərtəbədə də döşəmə monolitdir. Qonaq otağı ilə tanış olduq. Burada yerləşir evimizin mətbəxi, geniş mətbəxi var. Döşəməsi istipoldan ibarətdir. Mətbəxdən arxa həyətə keçidi var və birinci mərtəbədə belə bir yataq otağı var. Evin birinci mərtəbəsi ümumən istipoldan ibarətdir. Sanitar qovşağı ilə də tanış olduq. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Qeyd etdiyim kimi təmir işləri yekunlaşmaq üzrədir. Tam təmirli təhvil veriləcək. Qaz, su, işıq daimidir. Sənədi kupçadır.